Salam, kanalıma ve yeni videoma hoş geldiniz. İnşallah bu videomu da severek izleyersiniz. Bir gün boyunca neler ettim, neler hazırladım, ne kimi temizliği işleri gördüm, uşaqlarla günüm necə keçir, bunu çekip sizinle paylaşıram. İnşallah siz de severek izleyersiniz bu videomu da. Səhər-səhərdir uşaqlara yemek hazırlayıram. İlk işim elbette ki yoldaşıma yemek verip onu işe yola salmaq olur. Daha sonra uşaqlarım uyanır, onların yemeğini hazırlayıram, verirəm, yeyirlər. Sonra başlayıram işlerimi görməyə. İşlerimi görməyə çox zaman yuxarı mərtəbədən başlayıram. Bəzən olur ki, çox nadir hallarda olur ki, aşağına yığışdırıram. Sonra yuxarılara başlayıram. O dəyişir, yəni baxır aşağının vəziyyətinə. Əgər uşaqlar çox dağıdıb eləyibsə, məcbur birinci aşağını yığışdırmalı oluram. Daha sonra yuxarılara çıxıram. Ancaq yox, səliqə səhmanlıdırsa, ilk öncə yuxarılardan başlayıram işlerimi görməyə. Dərinləməsinə bir təmizlik deyil, sadəcə gündəlik, hər gün gördüyüm işlərdir bunlar.
Uşaqlar yenə çıxıb buranın üzərinə, belə dağıdıblar. Otağa içirdiyim anda həqiqətən burada olduqlarını bilmirdim. Səslərini eşidəndə belə mətəl qaldım, açdım, gördüm ki, şkafı, şkafın içində gizləniblər. Halbuki elə bilirdim, onlar aşağı düşüblər, aşağıdadılar. Gəldim mətbəxə, burada elə də çox işim yoxdur, həm də Araz birazdan yatmağa vaxtıdır, onu yatırdacam. Araz yatandan sonra yuxarıya qayıdıb, orada bir iki işim qaldı, onları da eləyəcəm. Hələ ki mətbəxdəyəm, mətbəxdə biraz qablar var idi, onları yudum, yerləşdirdim. Daha sonra ilk işim su tökmək olur uşaqlara ki, suları olsun. Bu şam ağacının aqibətini haqda maraqlananlara göstərmək istəyirəm ki, axır gətirib ora qoydum. Araz bildiyiniz kimi imkan vermədi ki, qalsın. Ona görə hələlik gətirib bura qoydum ki, əl vurmasın. Daha sonra bir yer tapım, ora yerləşdirim bunu. Burada qalmağını yəni heç istəmirəm, çünki dəzgahın üzərindən həm yaxşı görsənmir, həm də ki, dəzgahımın belə yarı hissəsini tutur bu şam ağacı. Ona görə də hələlik bura qoydum. İndi ona bir yer tapacam. Aparıb ora qoyacam. Qonaq otağımızda elə də çox işim olmur, yəni ən az iş olan otaq buradır. Burada sadəcə biraz yer yığış işlərim olur, bir də tost soranlayıram. Başqa bir elə işim olmur. Bu bizdə Arazın demək olar ki, çox tez-tez elədiyi bir şeydir, pləkana çıxmağı. 10 dəqiqəlik bir işimi mən yarım saatda və daha da artıq bir vaxtda eləyirəm. Çünki Araz pləkənə çıxır, tez-tez gedirəm, onu oradan götürürəm. Yəni nəzarətdə saxlayıram ki, çıxmasın. Ona görə də işlərim biraz uzanır zamanı. Uşaqlar sakit-sakit oturub televizora baxır, belə sakitçilikdir, ortalıqda təmiz görsənir, yəni yer yığışlı görsənir. Daha sonra yoldaşım işdən gəldi, ona yeməyim verdim, işə getdi, uşaqları yedizdirdim. Sonra apardım yatırtmağa, Araz çox gec yatdı, saat 1-də aparmışdım, saat 3 idi ki, Araz yatdı. Aşağı düşəndə isə gördüm artıq hava soyuqlaşmağa başlayıb, kombini də söndürmüşdüm, çox istiydi hava, ona görə söndürmüşdüm, onu da taxdım ki, ev qızsın biraz, pəncərəni bağlamaq yadımdan çıxmışdı deyə soyuqlaşıb, yoxsa heç soyuq olmur, dediyim kimi hava neçə gündür çox isti keçir burada. Şam ağzında gətirib belə bura qoydum, aranızda nəzarət edirəm ki, əlim vurmasın. Əlbəttə ki, o heç gedib toxunur, eləyir. Ancaq ən azından nəzarət edirəm ki, üzərinə aşmasın, eləməsin. Yəni, belə uşaqlara da tapışırmışam ki, Araz əlin vurmaq istəyəndə gəlib mənə desinlər. Onların da çox böyük köməkliyi olur. Araz şam ağacına yaxın gedən kimi gəlib mənə deyirlər. Müzik
Arası çox gec yatdığına görə işlər planlandığım kimi getmədi. Yəni fikrimdə başqa işlərim var idi, onları eləyə bilmədim. Arası uzandırıram, özü yatır. Ona görə biraz uzun çəkir, yerində çox oynayır, eləyir, nə bilim neçə saat keçir, ancaq yatır. Günortaya axşama başqa yemək fikirləşmişdim, ancaq gec olurdu çox. Məcbur tez başa gələn bir yemək hazırladım. Uşaqların paltarlarını dəyişirəm. Bu proses gün ərzində neçə dəfə təkrarlanır. Mehdidə adətən olmur, yəni Mehdidə təmiz qalır paltarı. Ancaq Mehri ilə Arazın paltarın heç olmasa ən azından gündə 2 dəfə dəyişirəm. Yeməyimi qoydum bişməyə, sonra keçdim şirniyyat hazırlamağa. Neçə gündür ki, şirniyyat bişirə bilmirdim. Keks hazırlayıram, su ilə hazırlanır bu keks. Geçən dəfəki vlogumda da gördünüz. Yenə o keksdən hazırlayıram. Bizim çox xoşumuza gəldi, yəni ona görə təzdən istədim ki, bir də hazırlayım. Həm də tez başa gəlir. Bu arada bir yandan da xəmir eləmişdim, onun maylanmağını gözləyirəm. O yəqin ki, biraz gecikəcək. Yoldaşım da artıq işdən gəldi. Küçə qapısı açılan kimi artıq uşaqlar bilir ki, işdən gəlib. O dəqiqə qaçırları qapıya. Maşına mütləq onlar da minməlidir. Sonra həyətə salır yoldaşım maşını. Hətta Araz belə qapı döyülən kimi bilir ki, atasıdır, ata deyə qapıya gəlir.
Ve artık biz yemeğimizi de yedik. Aras'ın yemeğini de yedirtirdim. En sonunda özümüz de yedik. Biraz yığış işlerimi eledim. Yediğimiz kabları yudum, yığıştırdım. Mətbəxi biraz səliqə səhmana saldım. İndi isə çay aparıram. Ki çay çay, uşaqlar da bayaqdan çay çay deyirlər. İndi aparacağım ki içsin onlar da. Və dəyərli izləyicilərim, daha bir günümüzün də sonu, daha bir videomun da sonu. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah sevərək, bəyənərək izlədiniz. Əgər bəyəndinizsə, bəyəni işarəsinə basmağı unutmayın. Kanalıma hələ də abunə deyilsəniz, abunə olmağı da unutmayın. Sağ olun, sağlıqla qalın. Allah'a emanət olun.